Merhaba şimdi dostlar. Bugün de gelmiş Pişirvan kanalına. Kanalın grafını cedili. İçinizi körpü deyilen bir yeri var. Ola. Deyirler orada yaxşı balık olur. Bugün kanal grafını yoluna cedirəm ola. Biraz yollar pis günlədir. Yani 6 çox alçak maşın gedə bilmir bura. İnşallah gedim ola. Siz kanal göstərə bilərəm. Bura Şirvandır bir tərəf. Şirvan tərəfdən gəldim, yoldan soruşa gəldim. Belə deyil də qabaqda ikinci körpü var. Gedirəm oraya inşallah. Orada video çəkəcəm.